Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya ve seyyidil murselin emma ba'd. Deməli, qardaşlar şikayet edirlər çox vaxt. Kimi dövlətdən, kimi təbiyyətdən, kimi ailəsindən və kimisi də müəyyən şeylərdən. Ümumən bu barədə qardaşlara nəsihət eləmək istəyirəm. Ümumən qardaşlar, insan hər zaman günahı özündə görməlidir. Bəlanın səbəbini özündə axtarmalıdır. İstər bu bəla səbəb baxımından hökumətdən gəlsin, istər təbiətdən gəlsin, istər ərdən gəlsin, yəni qadınlar üçün və yaxud qaynanadan gəlsin, İstər arvaddan gəlsin, istər övladdan gəlsin, istər candan gəlsin, istər maldan gəlsin, istər ruzi sıxıntısı baxımından bu tərəfdən gəlsin, fərq etməz. Bəlanın gəlməsinə səbəb özümüzü və başqalarını düzəldə bilməməyimizdir, qardaşlar. Biz bugün bu millətə görə, ailəmizə görə, əhlimizə və malımıza görə lazımınca dəvət etmədiyimizə görə cavab verəcəyik. Dəvət etmək bizim boynumuzda olan bir vəzifədir. Həm milləti, həm ailəmizi. Allah Subhanahu Taala buyurur: "İnna aradnal emanete alas-semawati vel-ardı vel-cibal fe-abeyna yahminnaha ve ashfaqna minha ve hamalaha'l-insan innehu kana zaluman cehula." Allah Subhanahu Taala buyurur: "Biz əmanəti göylərə, yerə və dağlara təklif etdik. Onlar onu daşımaqdan qorxub imtina etdilər, lakin insan bunu götürdü." Yəni əmanəti burada deyəndə şəriəti, özü islah eləməyi, ailəvi islah eləməyi, övladını öyrətməyi, zövcəvə nəsihət eləməyi, ərinə itaat eləməyi, insanlarla yaxşı davranmağı və s. Allah Subhanahu taala buyurur: "Doğrudan da insan zalim və cahildir." Yəni kimlərdir bu əmanəti yerinə yetirə bilməyənlər? Cahil millətimiz, xalqımız və insanlarımızın tərbiyəsindən məsul olanlar öyüdlərinin və yönləndirmələrinin fayda verməsi üçün özləri mütləq gözəl bir nümunə olmalıdırlar. Çünki qardaş, sənin gözəl nümunə olman, örnək olmağın digər insanların da davranışlarına təsir edir. Daha doğrusu, dəvətinin yaxşı və ya pis meyvələr verməsi üçün ən böyük səbəb sən özünsən. Necə ki şair buyurur: "Sən bu yolda düz ol, bax arxandan kimlər gələcək." Buna görə də müsəlman Allahın boynuna qoyduğu əmanətlər haqda Allah Subhanahu Taala'dan qorxmalıdır. Allahın ona verdiyi bu əmanətə xəyanət etməməlidir. Allah Subhanahu Taala buyurur: "Vallazina hum li amanatihim wa ahdihim ra'un." O möminlər ki, əmanətlərini və əhdlərini qoruyub saxlayarlar. Yəni onlara tapşırılmış əmanətə xəyanət etməzlər. İndi gəl qardaş, baxaq sən Allahın əmrlərini yerinə yetirdinmi? Əmanətləri qorudunmu, nəfsini hesaba çəkdinmi, gözünü haramdan qorudunmu, gecə namazına qalxdınmı, əllərini qaldırıb saatlarla demirəm, 10 dəqiqə, 15 dəqiqə dua edə bildinmi? Hələ millətin haqqını demirəm, qalsın qıraqda. Ailənin haqqını, uşaqlarının haqqını verə bildinmi? Onlara Quran öyrətdinmi? Dini bilgilər verə bildinmi? Axirəti sevdirə bildinmi? Özünü islah eləmək üçün bir şeylər elədinmi, bir şeylər əzbərlədinmi, Quran əzbərlədinmi, müəyyən dualar əzbərlədinmi, sən neçə ildir dindəsən, yaşayıb həyata keçirdiklərinə bax, tətbiq elədiklərinə bax. Bir də bunu, yəni bu dini, sənin qədər dini bilgisi olmayan kimsələrin əməllərinə bax, millətin və çevrində olan qohumunun, əqrabanın əməllərinə bax. Səni kimi dəvətçisi olanın belə də xalqı, belə də qohumu, belə də evladı olmalıdır, belə də arvadı olmalıdır, belə də əri olmalıdır, belə də uşaq olmalıdır, belə də ruhsu olmalıdır.
Belə də işçisi olmalıdır. Qardaşlar, günahkar bizik biz. Necə ki hədislərdə keçir, xoşa gəlməz bir başçının xalqa musallat olması xalqın günahlarına görədir. Kəmə təkunu yuvallə aleykum. Siz necəsinizsə Allah sizə uyğun başçılar təyin edir. İbn-i Qayyim rahmetullahi aleyh dərd və dəva kitabında gözəl bir qudsi hədis zikr edir. Allah Teala belə buyurur, ey insanlar, məlikləri söyməklə özünüzü yormayın. Onların qəlbi mənim əlimdədir, yəni Allahın əlindədir. Əgər siz Allaha itaat etsəniz, Allah məliklərin qəlbini sizin itaətinizə çevirər. Yox, əgər asi olsanız, Allah onların əli ilə sizə əziyyət verər. Yəni Allah Subhanahu taala buyurur ki, onların qəlbləri mənim əlimdədir. Mənə itaat etsəniz, mən onları sizin qulluğunuza yönləndirərəm. Mənə asi olsanız, onların əli ilə sizə əziyyət verərəm. Ataların gözəl bir məsəli var, balıq. İndi bu sözü deyəndə, misal çəkəndə hamı fikirləşdi ki, bəlkə başdan iyrənəcək. Yox, balıq, o misal demək istəmirəm, quyruqdan təmizlənir. Qardaşlar, nəinki dövlətdən şikayət etməyə, onunla ümumiyyə şikayətçi olmaq yaxşı bir şey deyil. Şikayətçi olmaqla sən heç bir şeyi düzəldə bilməyəcəksən. Ümumən günahı başqasında axtarmaq düzgün bir şey deyil. İnsan hər zaman öz nəfsini mühakimə eləməlidir. Necə ki sələflər, sələflərdən gələn rəvayətlərə baxanda, əsərlərə baxanda bunu açıq-aydın başa düşmək olur. Necə ki gətirirlər, zövcənin və miniyin itaətsizliyi sahibinin günahlarına görədir. Allaha asi olmağımın nəticəsini miniyimin və zövcəmin itaətsizliyində gördüm. İşçilərin asiliyi müdürün günahlarına görədir. Ömər ibn Abdülaziz buyurur, Ummaləkum əmələkum. İşçiləriniz əməllərinizdir. Günahlarınızın və yaxud savablarınızın cücərtdiyi toxumlardır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, bir qövümdə zina çoxalarsa xəstəliklər artar. Yəni insanlar körlananda bəlalar gəlir. Fikir verin. Özümüz körlananda bəlalar gəlir. Günahı başqasında artırmaq lazım deyil. Tərəzidə aldatmaq çoxalarsa aclıq çoxalar. Fikir verin, insanlar özləri körlanır. Sonra onlara müsibətlər üz verir. Kiminə nankör evlad, kiminə zalim padişah, kiminə aclıq, kiminə xəstəlik, kiminə itaətsiz arvad, kiminə səfi ər, kiminə və digər müsibətlər. Və söhbətimi Şura surəsinin 30-31-ci ayəsi ilə xətm eləmək istəyirəm. Allah Subhanahu Taala buyurur: "Və mə əsabəkum bi musibətin fəbimə kəsəbət əydikum və yəfu an kəsir. Və mə əntum bi mu'cizīn fil ard və mə lakum min dunillahi min vəli və la nəṣir." Başınıza gələn hər bir müsibət öz əllərinizlə qazandığınız günahlara görədir. Hələ Allah Subhanahu Taala çoxsun keçir. Yəni sənin başına gələn ruzinin darlığı, itaətsizlik, itaətsiz zövcə, itaətsiz ər və yaxud digər müsibətlər, nankor evlad, işlərinin çətin getməsi sənin günahlarına görədir. Hələ Allah subhantığa çoxsun göndərir. Yəni, sənin başına gələn sıxıntılar sənin günahlarının nədir? Bəlkə də 1/100-idir. Yəni, dəqiqini Allah bilir. Allah talıdır ki, çoxsun elə Allah talı keçir. Və Allah subhantığa talı bunun arxasıca gələn digər ayədə ancaq bütün bu problemlərin həllinin Allah subhantığa talı ona qayıtmağın olduğunu işarət edərək belə buyurur. Belə buyurur. Allaha qayıtmaq olduğunu işarət edərək belə buyurur. وَمَا أَنْتُمْ بِمُعْجِزِينَ فِي الْأَرْضِ الْآيَ Allah təala buyurur ki, siz yer üzərində Allahdan yaxa qutara bilməzsiniz.
Allah'dan başqa sizin nə bir himayəçiniz var, nə də bir köməkçiniz. Şək yox ki, özümüzü, yəni Allah Subhanahu Taala'nın yoluna qayıtmaq üçün, Allah'ın bizə kömək eləməsi üçün, ondan yardımını ummağımız üçün ən böyük amil səbəb nədir? Özümüzü islah eləmək və islah eləməyin də ilk nöqtəsi günahları özümüzdə görməyimizdən keçir. Əgər bir insan günahı başqasında görürsə, o insan heç vaxt özünü islah eləyə bilməz. Əgər bir arvad günahı ərində axtarırsa, onların ailəsində söz-söhbət əskiyə olmayacaq. Əgər bir kişi günahı arvadında axtarırsa, onların ailəsində söz-söhbət əskiyə olmayacaq. Aydındır, qardaşlar. Hər kəsən, əgər islah olmaq istəyirsə, ən birinci özünü düzəltməlidir. Allah subhanahu bizə işdə faydalanlardan eləsin. Və sallallahu aleyhi ve sellem alə nəbiyyə Muhammed.